Ağdamın gülablı kəndindədir. Əskərlərimiz, zabitlərimiz sağ olsun. O da bir simulu edirik, dana kəsirik, kabab üçün yemək. Şey yoldaşlarımız ve bizim rəsvarı Sabuhi Kürdəmrə Agromlu salam. Şimdi rəsvardır, çoxu bir rəsvar. Kürdəmrə salam. Kürdəmrə salam var. Ağdamın bunu gülahlıya qurban demiştim. Bunu gülahlıya qurban demiştim, 1500 almışam. Xalif gücətdir, mən o işini edirəm. Ağdamın dağları, öz torpaqlarımız deyil, şu anda. 10 litre su yatırır, 10 litre. Hüseyin abi, en az sunu da çek, erkek var. Ay, ben çekmesin de ola. Böyle bir gün ayırsın. Ayağımız değdi. Hayır, hayır masalı. O dananda sen çok nöbet olmadın. Nöbeti danalarımız. Ölmeyi gözlüyor. Nöbeti kurban danalarımız var. Ramik söz ne de? Ramik esas odu su var yoksa. Aa, bu da bizim İmran'ımız. Burada bile su varlar, kontrisi kırırlar birbirleri. Evet, kırırlar birbirleri. Bir yerde kutu, bir yerde kutu. Bu da kamera dersidir, hem sözünü çektir. Telefonda yer kalmayır, onun şekillerinden. Yana, çek bizi buraya. Dendi. Gel İmran, gel. Kürdəmrə, Maşallıya, Haçqabla, Haçqabla, hamısına salam. İnşallah torpaqlar ayağımız dəydik. Falan torpaqları da inşallah belənsə qeyd edirik. O gün olsun dərbətdə qeyd edirik. Uzun ömür qalsın. Allah şəhidlərimizə rəhmət edəsin. Allah maksimum. Olayın hesabları torpaqlar bizdən. Yaralılara da can sağlar. Beş dostlar Azərbaycana. Benim